Modern İnkişaf ve Ailə İctimai Birliyi, Dayaq Vətən Müharibəsi əhlilərinə və şəhid ailələrinə dəstək təşkilatının birgə təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin 101 illiyinə həsr olunmuş Müstəqillik Günü adlı tədbir keçirilib. İlk öncə Azərbaycan Respublikasının dövlət himni səslənib, Ulu Öndər Heydər Əliyevin və müqəddəs şəhidlərin əziz xatirələri bir dəqiqəlik sükutla yad edilib. Sonra Müstəqillik Gününə həsr olunmuş video çarx nümayiş etdirilib. Tədbirdə Modern İnkişaf və Ailə İctimai Birliyinin sədri, YAP Veteranlar Şurasının üzvü Zərifə Quliyeva çıxış edərək qeyd edib ki, 28 may Müstəqillik günü tariximizdə xüsusi önəm daşıyır. 1918-ci ildə yaranmış Xalq Cümhuriyyəti müstəqil Azərbaycanın dövlətçilik tarixində ilkin rüşeym oldu. Ancaq təəssüflər olsun ki, Xalq Cümhuriyyətinin mövcudluğu uzun sürmədi. Bugün qürurla deyə bilərik ki, müstəqil Azərbaycan dövlətinin yenidən möhkəm təməllər üzərində qurulmasında dünyada tanınılmasında əbəd yaşar liderimiz Heydər Əliyevin tarixi xidmətləri əvəzsizdir. Birlik rəhbərləri onda deyiblər ki, Ulu Öndər Heydər Əliyev ikinci dəfə Azərbaycanın rəhbərliyə gəldikdən sonra ölkəmizi dağılma təhlükəsindən, vətəndaş qarşıdurmasından xilas etmişdir. Fəxrlə deyə bilərik ki, qalib prezident İlham Əliyev böyük Heydər Əliyev siyasi kursuna sadiq qalaraq ata vəsiyyətini şərəflə yerinə yetirmiş, xalqımızın erməni daşnaqları tərəfindən işğal edilmiş əzəli, əbədi Qarabağ torpaqlarına xalq iqtidar birliyi və dəmir yumruğu ilə geri qaytarmışdır. Fədakar Azərbaycan ordusunun Ali Baş Komandanı, qüdrətli prezidentimiz tarixi qələbə zəfərini qazanaraq ərazi bütövlüyümüzü təmin etmişdir. Bugün Ulu Öndərimizin irsi ilə, onun qoyduğu siyasətlə yerdə uğurlu aparılır bu siyasət və bugünə qədər də bizim müstəqilliyimiz qorunur və Ulu Öndər deyilir. Azərbaycan, sən müstəqilsən, sən azadsan. Sənin bu azadlığını heç kim əlindən ala bilməz. Bəli, bizim Ulu Öndərimiz son damla damına qədər, son nəfəsinə qədər xalqın yolunda canını qoydu və xalqın müstəqilliyini qorumaq üçün, əbədi etmək üçün hər işi gördü. Və bu günləri biz bütün Azərbaycanın sahibləriyik. Bu bütün Azərbaycanın sahibimiz necə oldu? Biz Ulu Öndərin qoyduğu siyasəti yerdə onun varisi uğurla aparaq, möhtərəm prezidentimiz İlham Əliyev cənablarının sayəsində, onun dərinli qurumunun sayəsində, bəli, bax, bizim bu qazilərimizin sayəsində, şəhid anaların verdiyi oğulların sayəsində, bəli, o vətənimizdə, o torpağımızda bizim oğullarımızın qanı dökülür və bu bizim təmiz vətənimizdir, bütün vətənimizdir. Bu günləri bizim möhtərəm prezidentimiz bildiyiniz kimi ilk öncə bizim torpaqlarımız, Qarabağımız alınandan sonra ata qarşısında gözləri yaşardı və dedi, mən çox xoşbaxtam ki, ata vəsiyyətini yerinə yetirdim. Bəli, bu vəsiyyət elə belə deyildi. Bu azadlıq, bu müstəqillik bizim əbədi müstəqilliyimizdir. Və bugün biz bunu hünərlə deyə bilərik ki, biz qalib liderin, qalib ölkəsinin vətəndaşlarıyıq. Bugün bizim bayraqlarımız dünya ölkələrində dalğalanır, ən yaxşı yerlərdə dalğalanır. Bugün bizim Azərbaycanımızın adı dünyada hər yerdə öndə keçir. Baxın, çox beynəlxalq tədbirlər indi Azərbaycana gəlir. Yəni, o qədər Avropa ölkələri belə bir tədbirlərin qarşısında sanki güclüz olurlar. Amma bizim Azərbaycanımız ən böyük beynəlxalq tədbirləri öz boynunda keçirməyə hazırdır. Müstəqillik günü ilə bağlı keçirilən tədbirdə millət vəkilləri, Milli Elmlər Akademiyasının rəhbərliyi, Yeni Azərbaycan Partiyasının məsul şəxsləri, ictimai-siyasi fəal şəxslər çıxışlarında ümumilli lider Heydər Əliyevin müstəqil Azərbaycanın gələcək inkişafı naminə dövlət quruculuğu vətəndaş əmrəliyi ilə bağlı həyata keçirdiyi tarixi xidmətlərindən söz açıblar. Natiqlər bildiriblər ki, böyük Heydər Əliyev müstəqilliyimizi xaos, anarxiyadan xilas edərək Azərbaycanın dövlət müstəqilliyinin əbədiliyini təmin etmişdir. Bugün əminliklə demək olar ki, Heydər Əliyevin şah əsəri olan Müstəqil Azərbaycan onun hirsinin layiqli davamçısı, müzəffər prezident İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyeva tərəfindən müvəffəqiyyətlə davam etdirilir. Bayramımız mübarək olsun. 28 may biz şərqdə heç bir demokratik dövlət olmuşuq. O bizim gördüyümüzü göstərir. Təbii olaraq az yaşasa da amma tarix yazır. Milli liderimizi uğurlarından, ölkəmiz üçün etdiklərindən, Azərbaycanın hal-hazır ki, proseslər, dünya düzənində siyasi, politikanın dəyişilməsi, cənab prezidentin rolundan danışıldı geniş, ona görə onlara toxunmaq artıq məncə
artıq olar, çünki bu fikirlər geniş şəkildə həm Zərbə xanım, həm Qorikdə danışıldı. Gözəl bayramla keçirək. Allah dövlətimizi, xalqımızı, prezidentimizi qorusun. Çox sağ olun. Doğrudan da çox möhtəşəm bir salda biz tədbirimizi toplaşmışıq. Çox gözəl bir tədbirə qatılmışıq. Zərbə xanımın ənəvi sürətdə yüksək səviyyədə tədbirləri keçirilir və mən Zərbə xanımı Materiyal və İnkişaf Ailə İctimai Birliyinin sədri olaraq, dəyərli ziyalı olaraq bu gözəl gün münasibəti ilə səmimi qəlbdən təbrik edirəm və burada bir çox gözəl nazirlər, gözəl fikirlər söylədilər. Zamanınızı çox almaq istəməzdim, amma düşünürəm ki, biz bugün fərq etməliyik ki, Azərbaycan Xalq Cümhuriyyətinin vaxtında necə Heydər Əliyev deyirdi ki, o toxumlarını əkdilər və bu toxumlar gücərdi, sonradan da yenidən müstəqil Azərbaycan dövləti əfsiyə gəldi. Biz sevinirik ki, bu günləri bu iş yüksək səviyyədə həyata keçirilir. Bu işi davam etdirən bizim xalqımızın böyük və qəhrəman oğlu, qüdrətli tarixi şəxsiyyət Heydər Əliyev olmuşdur. Və nə gözəl ki, bugün bu Heydər Əliyev işıqlı nurlu ideyaları məhz bizim dövlət başçımız Cənab İlham Əliyevin fəaliyyətində yüksək öz əksini tapır. Müstəqillik 60 milyonun müstəqilliyidir. Bu dövlət 60 milyonun dövlətidir. Bu dəyərlər, bu qələbələr bizim hamımızındır və Azərbaycan adı Azərbaycandan daha böyükdür, daha dəyərlidir. Və gün gələcək ki, böyüklər edəlik demişkən, Azərbaycandan doğan bu müstəqillik, bu dəyərlər günəşi həm dünya Azərbaycanlarını, həm də bütün dünyanı saracaq. Çünki bizim ədəblərimiz başda olmaqda, siyasətçilərimiz, iqtisadçılarımız, İctimai siyasi qadimlərimiz, vərqi yox, intisayət qadimlərimizin hamısının əsəmlərinə baxırsan, içində insan var, içində Allah var, içində insani və ilahi dəyərlər var, bundan başqa da hiçbir şey yox. Zərbə xanım, hörməti tədbir iştirakçıları, əziz millətimizin dəyərli evlatları, millət vəkillərimiz və təbii ki, bizim hərbçilərimiz, qəhrəman hərbçilərimiz. Bugün gerçəkdən də bizim üçün şərəfli bir gündür. Nəyə görə? Çünki bütün İslam şərqində ilk demokrasi cümhuriyyəti yaratmış millətin evlatları olaraq bugün keçən bu 100 ildən artıq müddətdə yenidən istiqlaliyyətimizi müasir devlət necə olmalıdır örnəyini bütün dünyaya göstərə bilir. Əlbəttə, burada məndən öncə çıxış edənlər bu barədə danışdılar, izah etdilər. Amma biz gerçəkdən qürurlu bir millətdir. Gerçəkdən şərəfli bir millətdik. Nəyə görə? Ona görə ki, bugünkü şərtlər altında. Əslində, 100 il əvvəl də şərtlər də o qədər fərqli deyildi. Yenə də 100 il əvvəl də istiqlaliyyətimizə, müstəqilliyimizə çox əllər uzadılmışdı ki, Azərbaycanlıların dövləti olmasın. Amma biz xalq olaraq ispat etdik ki, biz müstəqil dövlət qura bilərik. Biz azad yaşaya bilərik. Biz heç kəsin hüquqlarını qəbul etməyəcəyik. Bax, bu gün görürsünüz, dünyada hansı proseslər gedir. Azərbaycan lideri, Prezident İlham Əliyev, 50 milyonluq Azərbaycanlıların lideri dünyaya sübut edir ki, biz heç bir hüququ qəbul etməyəcəyik. Bizimlə bugün Fransanın, digər ölkələrin mübarizəsinin qayəsində dayanan faktor nədir? Əmin olun, odur ki, bu Azərbaycanlılar necə olur ki, dünyanın nəhəng güclərinə qarşı dayana bilirlər, dura bilirlər. Ona görə də Prezident İlham Əliyevin simasında, onun geritdiyi siyasətin qarşısında ən müxtəlif iyrənc yollara da əl atmaqdan çəkinmirlər. Azərbaycan Respublikasının Prezidentinin diplomatik imkanları, danışıqların nəticəsi və ordunun gücü bir daha özünü göstərdi və torpaqlar işğaldan azad edildi. Buna görə mən burada olan elə əskərlərimizə, zabitlərimizə və orduda xidmət edir. Azərbaycanın 6-cı metrəsində dayanan əskərlərimizə təşəkkür edir. Sərhədçilərimizi təbrik edirəm ki, onlar bu günləri müstəqil Azərbaycan Respublikasının sərhədlərini qoruyurlar və sayğıqla qoruyurlar. Və bir daha da Azərbaycan torpaqlarını heç bir ölkə, heç bir əskər və yaxud da ki, silahlı birləşmələr torpağı işğal etmək arzusuna düşməyəcəklər. Çünki
Azərbaycan müstəqil dövlətinin güclü ordusu var, güclü xalqı var, güclü lideri var. Azərbaycan Respublikasının hörmətli prezidenti möhtərəm İlham Əliyev cənablar. Onun gücü bütün dünyaya məlumdur. O cümlədən də Ermənistana. Biz olsun ki, ama o insanların kanı Azerbaycan'ın seyirlerine siz bizim için ona göre erişim, ona göre değerli, müstehidinin gözü gelir, ona göre gitmelisiniz ki siz bizim için kısası kıyamete boymayan tarihi şeridiyetinizin, Ali Başkamanlarınızın arkasında Merci Mermane dayanan gerçamanlarsınız. Önce ben size teşekkür ediyorum ki Türk Azerbaycanlı olarak. İkinci, şehit analarının gölgesinin karşısında baş eylemek. Onların Qarabağ'ı görmeyen Cenab-ı Hüseyin'in ve Hürmetli bir kalkanın dilini edecek. Qarabağ'ı görmeyen ama Qarabağ'ı işgaldan azar edilen kehraman babalarına, canıyla tarih yazan babalarına bir hesabını edeceğim. Ama en büyük teşekkürüm sözsüz ki unutulmaz ve hürmetli tarihi şahsiyetlerimize, ulu öncelere, Mehmet Emin Yeşilzade'ye, Erdoğan Bey Kürcübaşı'na, Fethi Han Boyş diyelim. Onlar bir kere yükselen bayrak bir daha yenmez dediler. 20. ilde kırmızı fevura kurban olan hemin bayrağı sararmış veletlerin ve toz başı basmış güçlerinin gölgesinde mes kehraman insanlar çıkardı. Biz 1990. ile gelene kadar 1988. yılın azatlık harekatını yaşadık. Biz Kirov'un ve Yemin'in heykelinden istina edip ebedi bir bayrağı Qeyd edək ki, tədbirdə bir qrup ictimai fəal şəxslərə fəxri fərman və hədiyyələr təqdim edilib. Şükür olsun ki, bu xalqımızın dövlətçiliyimiz təşəkkür tapmasında Ulu Öndər Heydəliyev kimi bir dahi insan bu torpağın, bu elin obanın oğludur və onun qətiyyəti, onun düşüncəsi, onun gördüyü işlər sayəsində bugünkü müasir Azərbaycan var və onu bugün ki, prezidentimiz, cənab Ali Başkomandanımız İlham Əliyev də uğurla davam etdirir o siyasəti və bugün dünyada baş verən siyasi prosesləri görürük, müharibələri görürük və bu çətinliklər var. Dünyada üstümüzə gələn qüvvələr var və hər birinin qarşısında o dəmir yumruq iradəli cənab prezidentimiz durur və təbii ki, bütövləşmiş Azərbaycan xalqı durur. Bu müstəqillik bayramımızı, bu günümüzü xüsusi özəl bir formada keçiririk. Torpaqlarımız bütün torpağından azad olunub. Suverenliyimiz bərpa olunub. Modern İnkişaf və Ailə İctimai Birliyinin, eləcə də Dayaq İctimai Birliyinin təşkil etdiyi bu tədbirləri mən çox yüksək dəyərləndirirəm. Çünki müstəqilliyimizə həsr olunmuş bu tədbir bir daha onu göstərir ki, bütövlükdə cəmiyyətimizin hər bir üzvünün müstəqilliyimizi qorumaq, müstəqilliyimizin daha da davamlı olmasını, daha da möhkəm olmasını bu insanların qəlbindən gələn bir istəkdir. Bu bizim əqidəmizdir, bu bizim dövlətçiliyə olan böyük bir tövbəmizdir. Eyni zamanda müstəqilliyimiz, bir müstəqil dövlət kimi biz Cumhuriyyət tarixi, şərəfli tariximizdir, böyük tariximizdir. 1918-ci ildə yaranan Azərbaycan Xalq Cümhuriyyəti bizim tariximizin ən parlaq bir səhvəsidir. Və üç rəngli bayrağımızın qaldırılması və bütövlükdə şərqdə ilk dəfə olaraq parlamentlə respublikanın qurulması, qadınlara söz azadlığı və parlamentdə təmsil olunma azadlığı verilməsi və bütövlükdə o 23 il yaşamasına baxmayaraq çox böyük bir tarixi iz qoyub getdi. Və əlbəttə tarixi proseslər ilə gətirdi ki, ən nəhayət bizim müstəqilliyimiz 1991-ci ildə konstitusiyası qəbul olundu. Bu da bir tarixi həqiqətdir ki, baxmayaraq ki, müstəqilliyimiz 91-ci ildə konstitusiya aktına olunan dəyişiklik vasitəsilə öz təsdiqini tapmışdı, ancaq bu kağız üzərində idi. Bizim müasir müstəqil
dövlətimizin qurulması isə Ulu Öndərimiz Heydər Əliyevin ikinci dəfə siyasi hakimiyyətə gəlişindən başladı və bugünkü müstəqilliyimiz, bugün əldə etdiyimiz bütün nailiyyətlər Ulu Öndərimiz Heydər Əliyevin adı ilə bağlıdır. Və Ulu Öndərimiz Heydər Əliyev daimi qeyd edirdi, müstəqilliyimiz daimidir, əbədidir. Qarşıdan gözəl, möhtəşəm bir bayram gəlir 28 may, Azərbaycanın müstəqillik günü. Bu bayramı, bu gözəlliyi, bu rifahı xalqımız üçün, ölkəmiz üçün bizə ulu öndərimiz vermiş və onun uzaq görənliyi ilə, onun Heydər Əliyevin irsi ilə bu günə qədər bizim müstəqilliyimiz qorunub, saxlanıb və ulu öndərimizin sözləridir ki, o müstəqilliyi elan etmək asandır, amma onu qorumaq, onu əbədi etmək lazımdır. Və ulu öndərimizin bu vəsiyyətini bugünkü günə qədər bizim möhtərəm prezidentimiz Heydər Əliyev irsini, kursunu, siyasətini apararaq və bizim müstəqilliyimizi bugünə qədər qoruyub və əbədi eləyib. Biz bugünləri möhtərəm prezidentimizin dəmir yumruğunu ətrafında birləşmişik və müstəqilliyimiz əbədidir. Bizim bugün ən böyük atributumuz dünyanın bütün ölkələrində dalğalanır və bu saat bütün dünya ölkələri Azərbaycanla, bizim möhtərəm prezidentimizlə hesablaşır. Ulu öndərimizin Allah rəhmət eləsin. Bugünkü gün Modern İnkişaf və Ailə İctimai Birliyinin sədri Zərifə xanıma böyük təşəkkürümü bildirirəm ki, bu cür layihələrdə iştirakımızı mümkün edib. Mən də öz sayəmdə bir həkim olaraq, dermatoloq olaraq şəhid xanımlarına, bir neçə şəhid xanımlarına öz fəaliyyətlərinə uyğun təmənnasız sənət öyrətmişəm və onunla əlaqədar onlara sertifikat təqdim etmişik. Bundan sonra da çox istəyərəm ki, bu cür layihələrdə iştirak edim, xeyriyyə işlərimizin davamı gəlsin. Bir daha ölkəmizi təbrik edirəm. Çox sağ olun. Müstəqillik günü nəinki bugün bizdən kənarda olan, sərhədlərimizdən kənarda hər bir Azərbaycanın qürur günüdür. Çünki hər zamanki olduğu kimi artıq Azərbaycan tam olaraq, modern olaraq bir dünyaya bir nümunə göstərdi ki, müstəqilliyimiz necə qorunur, müstəqilliyimizi bərpa etmək nə deməkdir. Hər bir belə bir tədbirlərimizdə bütün hər gün, hər zaman bayramlardan öncə və bayramdan sonra olmağı bir daha Azərbaycanlığımızı sübut edir. Biz fəxr edirik ki, Azərbaycanlıyıq.